Rıza Əfqanlı kimi görkəmli sənətkarın ailəsində doğulub boya başa çatıb Ofeliya Aslan. Gözünə canlanan sənət mühitində yetişib formalaşıb, Xəmiri teatrına yoğrulub. Sevib seçdiyi peşəsinə sonsuz sevgisi vardı. O səhnədə daim Dəlisov, Çılğın, şən həyat keçirtməyə çalışan, qərb dəyərlərini üstün tutan gənc qız obrazlarını canlandırsa da, əslində həyatda tam başqa xarakter sahibi idi. Tərəf müqavilləri, onu yaxından tanıyan məsləkdaşları aktrisa ilə eyni səhnəni paylaşmaqdan zövq aldıqlarını, bu gün də teatr səhnəsində Ofeliya Aslanın yerinin göründüyünü bildirdilər. Əməkdar artist Ələkbər Əliyev Azərbaycan Musiqili Komediya Teatrında istedadlı aktrisa ilə uzun müddət eyni səhnəni bölüşüb. Bir çox tamaşalarda tərəf müqavil olublar. Amma onun üçün Ofeliya Aslan səmimi insan, mehriban dost idi. Ofeliya xanımdan mən tərəf müqavildə olmuşam. Hətta sonradan bir briqada yaranmışdı teatrda. Yəni, Ofeliya xanım da həmin briqadada idi. Biz həmin briqada ilə qastrol səfərlərində olmuşuq. Orada Telli Vəli oynamışam. Ofeliya xanımla Telli Vəli səhnəsinə aşınmalarla. Sonra Lalə Dursun oynayırdıq Durna komediyasından. Çox gözəl tərəf müqabili idi. Adam oynadıqca ondan ləzzət alırdı, həzz alırdı. Səhnə debütü Durna komediyasının laləsi ilə olsa da, daha çox hicran tamaşasının Charleston ilə yadda qaldı. Canlandırdığı bütün rolları sevərək, ürəkdən ifa edirdi aktrisa. Uşaq yaşlarından Ofeliya xanımın sənətinə heyran olan Çingiz Əhmədov gün gəlir ən böyük istəklərindən birini reallaşdıra bilir. Ofeliya Aslanla tərəf müqavili olmaq ona da qismət olur. Düz 72-ci ildən tanıyırdım onu. Onda 10 yaşım vardı, bir televiziya var idi. Mən gəlirdim, Hüseyin Ağa Sadıqovun, Piri Babanın nağılları var idi. Balaca uşaq idim, məktəbli idim. Sonra Süleyman Ələsgərovun, Huşsuz Babanın nağılları var idi. Ora gələ-gələ Ofeliya xanımı görürdüm ki, verilişlərə gəlir. Mənim özümə də maraqlı idi ki, bu xanımla yaxınlıq edeyim. Təbii ki, 10 yaşından, 72-ci ildən onu görürdüm televiziyaya gələndə, gedəndə. O da mənə görəndə gülürdü belə. Amma talih belə nəsib oldu ki, artıq biz 78, 77, 78 və 79-dan televiziyada həm anamı oynayıb, həm belə qonşunu oynayıb. Səhnədə nə qədər uğurluydusa, şəxsi həyatında bir o qədər məhrumiyyətlərlə üz-üzəydi Ofeliya Aslan. Xalq artisti Siyavuş Aslanla evliliyi uzun sürmür. Ayrılıqları Ofeliya Aslanı çox sarsıdır. Bu, onun həyatının qalan hissəsinə böyük təsir göstərir. Ömrünün 71-ci ilində Siyavuşa olan iskili sevgisi ilə dünyadan köçür. Özündən sonra isə uzun illər xatırlanacaq obrazlar miras qoyur. Sevinc Hidayət, Zaur Dadaşov, Mədəniyyət Xəbərləri.